Kanala abone olmağı ve bildirişler açmağı unutma. Tak. Hey! Nəpis oldu ha? Tak, bak bu 1 idi, bu 1. Team building, o 2. İşte. Böyle, götün shift deyil sənə. Ola. Yumuşak yerindən, qulaq az. 1, 2, 3 də yuxarıdadır, biz yuxarı getməliyik. Yuxarı, hə, yuxarı getmək üçün də belə eləyirik. Yo yo. Wing. Getdi 3-cüyə. Burada neçə dənə challenge var? Neyse bilmirəm neçə dənə. Gəl getdik. Murat, mən bunun figurkalarını istəyirəm evə. Baha olar elə. Figurkalar bilsin. No, yox, məncə ucu satılmır kistəti belə ofisiyalni. Mina tapa bilərsən, nə bilim, tapazda, vitoda belə yerlərdə tapa bilərsən. Tapazda portal içində figurkalar, məzələnirsən. Tapazda sən əslində. Belə eBay-də, eBay-də falan. Nəs... Ha bu. Yox. Tak, gözdə görün. O. O, qəşəy. Genius, man, genius. Brat, qaqan geniusdur, bəli. Danış görək, havadan sudan gözdə. Getdik. Babşım, pis deyil məncə. Tak. Aba burada ücret düşürmək lazım. Qatıqlama burada. Ha, indi qatıqlayıb eləyərsən. Ay, sosini. Gözləri çəkil. Aha. Girişdən bura kimi gəldik. İndi isə ən əsası qarşı tərəfə burada... qoy, qarşı tərəfə rəngi qoy. Bura. Bir nora vur, bir nora qoy, bir də qarşı tərəfə qoy. Qarşı tərəfə. Ala yadından çıxdı. Bildikdə, dəymə. Getdik də, qabağa get. Bir düz deyəsən qabağa, hə. Nə babat yeriyirsən? Bəndik! Danış havadan sudan söhbət elə. Discord serverim nətərdir? Discord serveri bombadır. Cəmatdan kef edirik. Kef edirsiniz. Zor. Bu arada bilməyənlər üçün bir daha təkrar edelim. Discord serveri açmışam. Əsas məqsədi izləyicilərlə danışmaq, söhbət eləmək, kef eləmək. Mən nə qardım, niyə uçdum? Həh, tramplin var imiş. Uçmaq lazım. Aha, başa düşdüm. Gözdə. O, imin ora lazımdır bizə. Tak. Gözdə. Hə, izləyicilərlə danışıb kef eləmək istəyirəm məqsəd. Nə vot? Nə elədin bax. Gözdə də bir dəqiqə sus. O lazımdır da, biz gözdə bir dəqiqə. Ay bliya. İndi yox. Ay bliya. Hə, sən denə mən vuraram. Ay, yığışdır bu götəyini. Ay sol. Bax, indi vur. Ay tupoy, yığışdır. Yığışdır onu. Mən tupoy, tullana bilməyəm bunu. Vur. Öpürəm. Qəşəy. Hə, indi burdan. Aa! Düz çatdım. Bura çıxışdır. Bura nədir? What the fuck? Bir də qoy, ay gözlə, bir də eləyərsən onu. Niyə yığışdırdın ki? Amma bir də ona, amma səninki deyə sən yığışdırırsan. Ay lomka, göy yerə girirsən, ay tupoy. Sən elə də onda.
Tak, hoppanıram biraz yukarı ile, yaxşı. Gözde ama koru yok ama koru yok. Bura gel, bura gel, bura. Bura gel. Saf Ola yere geçsin, şarik saf. tapmalıyıq. Buradadır da. Oy bla, bunu Şarik basmalısın. oradadır. Bunu basmalısın be. Efsio bildim. Gözde sağ rahat olsun diye. Ala Ay bla. ee. Ay bla, tupuyum. Tupoysan da sen öl tupoysan. Ez böyle tupuyama bak. Koy Bir de tezden. hoppan, bir de hoppan. Ay Neyse sağ. özün koymalısın sen indi, okey. Ha da değil mi Burak bilirim. O bağıştı bağıştı, ben lokluğu elədim indi. Ne var ne bak. Tak. Keç de, səhv Yok elədin de sen. gözde səhv elədim. Qatıqladın, ay sağ, ay Tam sağ, ortadan düzdür. koymur. Ay bla. Gözde bir qayda düzələcək indi. Bir de koy. Perfect. Mühteşemsen. Öpürəm. Şarikanı. Ta orada Ha, karşıda. bu şarik. Ha, indi de. İndi ise Daha gözde mantıklı bir şey eləməliyik burada Gözde qışın. ama oradan düşme, oradan çıkıp gitme. Aha ha ben götürüm Hayır. şarikı. Amık, indi bir Biraz şey yana, biraz eləyərsin yana, ha. biraz yana, biraz Kulağız yana. tamam, kulağız tamam. Düş, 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 Yo, düş, düşme düş düşme ya. hop hele hop hele hop hele hop hele. Amık, Biz çetin hop yoldan deyip gedirik ben hop hele. ayağımın altına koy. Ha düz deysen Ayağımın düz altına deysen koydu düz amık. deysen düz deysen. Hala gözde de. Oy xiyar. Ay bir dənə sağ düymən vuramırsan öpürəm. Hala elə bildim Sıra. şişədən keçmir o dar ona görə vurmurdum bayaqdan. Gəl çak beşdik. Hoba şart. Biraz da rəqs eləyək, biraz da rəqs eləyək. Tut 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 tut. Gel yetik gel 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 gel. O biri de. Aşım GLaDOS'un GLaDOS'un dediğine göre bu köhne testi ona göre bıraktı biraz. Görse biz gündeydik buralar. Bura koymak olmur. Ama ki sen hiç değilim ben demeliyim. Seçil bir tane. Seçil de. Yo ben tupoyum. Bir dakika gözde. Sözüm yoktu Tupoyum. inansan. Burad, ben de tupoyluğu elədim, okey. Sarını yığıştırma qətiyyən. Okey. Bura qoymaq olmur. Gözlə qaç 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 biraz. Sarı da kırmızı Qaç demişler. da biraz. Çekildim. Çekil bu kaçım da. Tak. Göyün ağdı bura koymalısın ama. Hara? Göyü Göstereyim mi? qoymalıyam ama o birisini hara qoyum? Yuxarı qoy Elə bura. burada da koy. Elə sarın yerine koy. Qırmızını Yok yok. qaldırmaq lazımdı biraz. Deysen. 100%. Can da buysa. Can da buysa. Buysa gel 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 çık kaldırdım gel çık gel çık gel çık gel da. Buysa çık da mən gel gel çık kaldırdım. mən düzəldəcəm. Allah kırmızıyı kaldırdım. Gözde gözde. Ay sen tıpoysan. Ah gel gayet buysa. Gel gayet buysa. Buysa gayet. Buysa gayet. Buysa gayet. Gayet temiz gayet. Temiz gayet. Temiz gayet. Bura gel. Bura gel. Benim yanıma. Temiz. Kontrol lan. Kontrol lan. Eğil gel. Çık. Biz niye tıpoyuk? Allah. Asant. Fısıyor da geldi har lazımdı. Sen Okey, indi həmin şeyi sən eləməlisən. Göyün birini ora qoy, Aysel qayıdırıq. Ays, a, çəkil, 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 gəl bu yüzə, bu. Mantık. Biz niyə bayaqdan qatıq kimi oynayırıq, belə rahatça oynamaq olardı. Ax, eləməli idim. Ha, Bir sen dəfə mən elə. eləməliydin bla. Bir yuxarı qoy. Gözde koy birinin için gel vur. Mən qoymalıyam indi. Ala gözde evde milisə girip koy ya milisə öldürüm. Ha geldim. Öldü üçümüzdü gel. Gördüm hele. Tamam. Baştan. Tez bazar, tez bazar. Ama sen haberin var ki biz indi AFK'ydık. Oyun diyeceğim indi siz buzada açan ne geç sözürdüz. Siz tupoysuz. Yok. O on random değil. Yo random demir. Görür ki biz gecelik de bir zada çalın. Gözde indi sen vurmasını. Qaydırıq.
Ayso. İndi mənim sıramdır. Birbaşa yuxarı vur. Ay, mən onu demək istəyirdim elə. Qabağa da. Amma qabağa. Elə sıra vurdum. Kontrol. Kontrol ama kontrol. Şurada düştük. Ay. Ay, gözlü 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 gözlü. Kırmızıdan aşağı sal, biraz yukarı. Ha, yaxşı qurtardıq ha. Eşi biz tıpoydu öyle ya. Gözde. Ben I am robot. Modiren geçe test. Valla bu sudan önce zehlem gelir. Asarttı bu da. Arkamda... Chat, indi bunu mən vurmalıyam. Bu da sarıyı. Aha. Ah, kubik. Kırmızıyı hara koyaq? Kar... Kırmızıyı hara koyaq bə? Bura. Kırmızı kubik hardadır? Aha, bu orada. Getdik. Şarik gözü kubik değil. Ala! Git dur oradan. Gözler. Bir de vur. Ama şarkı ile verir ya bir sıtır. Ama pink var mende. Cecelir. Söv. Ama bak Cemal Elim mende pink var. Şeylir. Top reski düşür yere. Öyle bir sıtır şarkı. Tak, şarikara koymak lazımdı. Gel bu yüzden. Şarikede bak burada yukarı. Elə çıxış da oradadır. Buradan da vot. Burayı yukarı. Qoy qayıtmalıyıq gözlə bir dənə amık. Sən qayıtma istəyirsən, okey. İndi əsas sənə heç nə dəymə, sənə heç nə dəymə. Tak. Sən içindən keçə indi. Ha, indi mənim içinə gir. Yaxşı, Murat, yaxşı. Haydi bəs lan yozma. Yozmuram, elədiyin şey deyirəm, sağ ol. Ah, şu. Çak beşli brat. Burada çak beşli mütləqdir. Çünkü biz burada genius hərəkət elədik. Ey, çak beşliydi ben Səhv oldu. elədim, pardon, uff. Davay, şak beşlik. Şart. Hələ var, hələ qurtarmamışıq. Brat biz uca geniyik biz. Uca geniyik biz. Ora bura qayıtmaq üçün okey. Nağda sarıyı bura qoyuruq. Elə bunu da bura qoyuruq. Sör. Sən bura qoy göyü. Göyü bura qoy amıq. Kara. İşarələ. Bura. Qoy. Aha. Axırıncındakı çıxış hardadır? Burada. Bura qoy. Hii! İşarə qoyduğum yerdə. Gözde. Vah, hazırdı. Əsas məsələ ora necə tullanmalıyıq? Gözde. Ay, baştan başla. Tamsın, ləğv eləmək necədir portalları? Ama koy, mən də suya düşüyorum. Təzdən başlayaq. Gözde, Nəyə? dəymək. Dəymə işinə, heç nə dəymə. Bizə lazımdır ki bu portal buradan geçsin, portala mane olsun. Sarı nağdı bura qoyuruq. Burada qoy Yuxarı. şey. Bax, amak. Bu ikisini bura Bura. qoymaq lazımdır. Sən də birini yuxarı qoymalısın, birini bura. Bura qoy. Amak, eşitsən mi? Bura Qoydum qoy. ha. Yox, birini aşağı qoy. Aşağı qoy birini. Qoydum, ortaya nə tərt düşəcək? Şimdi bura qoy, birini de bura qoy. Öyle yok, asal, bak Neçə bura, dənə bak portalım var, Murat? bura. Ayso. İndi gel bu yüzden çiçeği. Bak bu yüzden çiçeği. Ay. Ay lomka! Deyən Ama də... sağ asan da olsun, kulağa sağ asan da olsun. Ala, mənə indi də asandı. Mən prosto hoplanmadım, yadımdan çıxdı. Ay, ben de asap boz sıçtım, buladı haberim var. Ay, bulamadı ha? Ay amık, ay amık, ay amık. Gözde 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 hoppan mı? Hoppan indi, hoppan, di hoppan. Şu her şey düzdü, hoppan prosto. Ayso, hoppan. İndiyse çekil oradan.
Oy tupoy, oy tupoy, oy tupoy. Ay, ne ucuyla abi bir defa qulaq asmırsan. Görürsən, qutardıq, so, düzeltdim. İndi isə sarıyıca bura qoyuruq. So, keçdik, qutardıq. Yox, əslafa, səhv yerdir, səhv yerdir. Hər şey Guinness idi. Ala qırmızıya da qırmızıya qırmızıya. Murat, bir dəfə də mənim qulaq asır. Görürsən ki, qaqan umludur, qaqan geni. Qaqan umludur da, yaxşı, bildim, gəl. İlişdim. Ama sen gagan Jenny'di boş ver Jenny. Bir nefes ona bak. Sen de ki ben kulağı asmıyorsam. Tamam ama bunu deyim bu oyun yani deyirəm her pola her gəpiyinə dəyər. Eğer indi endirimlərdi kim almaq istəyirsə tez bazar alsın 1 manatdı indi. 1 manat? 50 rubl neçə manat olur? 50 rubl 2 manat falan. 2 manat olur dəyək. Amox. Gözlerine hoplanma bir dakika. Bak sen atar adamsan. Hiç lazım diye var gördün ne toplandım. Böyle. Aha. Ya söyleyin yukarı çıkırıq da. Hiç. Gözlem. Neyse çatın bir şey. Gözlem. Bak böyle. Yo biraz da biraz da biraz da biraz da yukarı. Biraz da yukarı. Ki... Biraz da yukarı. Aşı keş de. Bu he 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 pardon. Sürücəsən. Vi vi vi. Ama sen de murt yeriysen. Sen lady kimi yeriysen brat. Nağda biri bura. İkinci bəs. Ha ikinci de. Aşağı. Ondan aşağı. Ha vissu. Aşağı bilmirdim ki eləyirəm onu. Ay sabah mən də bilmirdim də onda eləyirəm. Su yoxdur, gətmiş. Aha, indi lap sonra gözlə. Valla buralar nədir sən canım? Ay bilə, hoppam, niyəsə hoppam, problem işləmədi. Problem işləmir. Gözlə qoy tüşüm də, amıq. Sen de işini gör. Birini de bura. Yaxına, yaxına, yaxına koy. Bir de axtı s***. Axtı s***. Proxtı s***. Ay Allah. Proxtı s***. Efsanevi da o. Ama ikimiz de olmalıyıq da. Yox, heç nə də qayıtmalı deyilik. Birini bura qoyduq. Biri buna qoyduq. Bax. Ha, birini də qoymaq lazımdır. Bunun ha, qayıt. Ha, okey, okey. Gəl bura. Amma bunun üstü çıxanmır. Nə çıxanmır ki? Nə mucu çıxmır? Asabiyyə mücü, bura. Ay bilyəti s*** da bu. Öldüm mən ta. Sana dedim axı bir dənə dəymə qoy bir şey görək də. Gəl bir başa bura. Mən portalıma gir bir başa. Bayaqdan aziyyət çəksən. Bura qoy birini. Birini də bura qoy. Birini də bura qoy. Sen tıpoysan ama ki yok. Allah birini bura koy, birini bura koy da dalba yok z***leme beni. Koy bura bunu. Koy bura birini de. Sen hıyasın ben 500 portalım yoktu. Vso ve salam sağ lazımdı 500 portal. Ama bir de hemen önce kulağı gel bura. Heç ne de lazım değil. Abi sen başa düşünsen ki biz bunu çoktan elif kurtarmıştık. Yığıştır portalı. Hansını? Gözde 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 ben yığıştırmalıyım. Ama ki yok ev. Ama sağ ol yıkıldım. Bəs mən? Öpürəm. Gel sen portal açacağım. Ama sen başlı sanki bu asant yolu var idi. Sen gel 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 sağ. Sö birini bura koyarsan birini aşağı. Ha, bildim görürüm.
Gördün necə elədim? Lap şeye düşməkdən qabaq elədim. Zorsan gəl. Ama onun lap asan yolu var idi. Allah deyir bu testi keçdim de insanlar səhv çıxartdı. Bildim. Gel bu yüzden yine. Ne yapardın? Artala gel yine. Hoppan. Okey. Aha, ayso. Gel indi bayaqkini qoy başqa yerə, bayaq birinci dəfə qoyduğun yerə. Bura? Play. Qəşəm, mən də gəlim mi? Aha, geldim. Geldim. Geldim ama bir poxa yaramadı. Amık, niye sen bir yerde kapmalıyıq, nədir? Yo, yo, yo. Dəqiq. Aa, gözdə! Gəl. Mən de onu demək istedim, mənə. Gəl də gəl, hoppan gəl. Gözdə, gəlim, gəlim, gəlim. Ama bura bir tane portal koya bilmirsən yaxına. Hara? Ve bura. Harası ba bura. Bir tane portalını bura koy da. Koya bilmirəm da koysam bu mavi xətt yox olur. Xətti ne insan ki bizə xətt lazım deyil. Xəttlə keçməliyik də qabağa. Ha xətt lazımdır bizə okey. Ha vso tapdım tapdım tapdım. Birinci biraz tipoyluq elədim tapdım. Ha tapdım geldim. Belə sakitcə keçirik. Havadan sudan söhbət eləmək lazımdır. 5 vur. Şart. Dəyibət. Yenə. Diyop bana ax bile. Oy. Görməliydin onu. Amık gözdə, amık gözdə, amık gözdə. Ay bile. Yuxarı çıxmalıyıq buradan. Tak, mən arayam. Yuxarı qoy, əstəfır, nabarot. Düşməliyik. Gəl. Asandı demək. Amma gəl. Qayıt. Qayıtdım. Valla özümü gördüm orada, götümü gördüm. Qayıt yox, gözdə gözdə, qayıt yox. Keçid buradandırsa. Şarada çıxış şarada mən tupoyam çıxış şardadır. Çıxı elə bildim yuxarıdan. Yuxarı qalxmalıyıq. Get gedir yuxarı qalxmalıyıq. A elə, okey. Sözdə bu qırmızıdırsa bu sarıdakı sarı hara qoymaq yaxşı olar bura. Ay belə. Amma niyə? A bura qoy. Belə qoy. Yo, o biz oran gəlmiş elə. Bizə bura yuxarı çıxmaq lazımdır. Biləm. Onun üçün də nə eləmək lazımdır bilirsən mi amık? Nə? Onun üçün bunu eləmək lazımdır gözlə. Gözlə. Bura qoy. İkincini bura qoy. İkincini dediyim budur ha. Hə, ayso. İndi qırmızı buradadır. İndi sarı harası qoymaq lazımdır. Bax ki bura. Yox, bura. Yox. Yox, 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 yox. Düş, düş, düş. Get partadan. Aysel, trampolinə qoy. Hoppan oradan elə. Bəbəxtən onu eləmək istəyirdim də. Ay, öpürəm. Ay, ay, ay qadın alım. Qada görmə, nagruzka düşərsən, gəl. Birini də bura qoy. Öpürəm. Hadi, vsyo da biz niyə belə yalanı çətinləşdirir özümüzə? Hə, indi əsas qaldı. Davay. Üç dəfə hoppanamadım. Atalar işdən deyir. Tak. Çaşıram hər dəfə. Zatoydan daha yaxşı işləyirik. Amma bir yerdə bomba kimi yiyə biz. Gəl, davay. Gözlə, birinci mən elə. Birinci səl, brat, birinci səl. 3, 3, 1. İlişdim qaldım, hə, şu. Şu, gəl. Deyirəm axı.
Gözler. Ama şart. Ama bak, böyle team job görmüşsün ha. Böyle team job görmüşsün. Teamwork, burası teamwork. Ama bak, en maraqlı video olacak bence bu. Da izleyen olsa. Arada 40 dakika gameplay itdi ya. Yo, orada çok adam serverde yazırdı ki bəs gözlürük falan. Bir qaqaş da oca indidən deşi zarafatını van qalıq elədi. Extra sense. Mənim deşiyimə gir. Elə yox, man. 6-cı qəşək, 3 dənə qaldı. Mak, deməli bir deşiyini burdan aç. Ay sağ. Deşiyimi açım, okey. Hala. Ay sağ, uydu. Aaaa! Ama plazmadan keçəmirik elə biz deyəsən. Ama sen xiyarsan. Dəyiklər mənim. Amık bu ne döndü bura? Vay bile. Bile başım karıştı, biz ara geldik. Gözde amık, gözde bir tıpoyluq eləmiyək de. Plazmadan bize keçmirsə. Bura qoy, bura qoy, bura qoy birini. Hadi sonra keçdik. Heç ona ehtiyac yox imiş. Burda mı? Ay ping, ay ping, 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 ping! Xiyar! Amık, mən də ölməliyəm ta. Yo, dur. Mən də ölməliyəm. Gözədə tələsmə bir dənə. Ölməli də, biz burada ölməməliyik. Ala, karşı tarafa al. Özünü kara koydun. Özümü görürüm, buna bak burada. Görürüm, bak. Çekil oradan, bir tane sana bir şey göstereyim. Çekil oradan. Ala, yaxşı, uydu iki tane. Gel, yaxşı, kutar, oraya koy. Deşiğini orada at. Amık türmeye döndü bu. Ala, ala, sen neter adam sana. Amık bak taşıram gözde. Keç, sen keç, tez oran keçek. Amık başımı kattı neysen, klinoz. Bura, kırmızını koy bura. Sarı da koydursun yerinde, fişo. Bildim ya, burası sözümü, başımı kattım biraz. Bu burada mavi, mavi, gözde, gözde, gözde. Amık hara kaçtın, fişo. Bura koy birini. Birini bura koy, birini de bura koy. Gettik. Tamam, döşün, döşün, ne oldu? Uf, yenmediler. Hansından keçtin? Prosta da keç. Aaa, vurdular 3 defa, 3 defa vurdular. Ama bu da senlikti, bunun ancak sen keçtin. Ona göre dedim de, sen lazım olan yerde seni çeyleyecek. Yo, burada sen ben başımı kaptın. Ol, al, koy, onu koy, al, bunu koy. Deşi zarafatını eləməkdi məqsədim. Amık, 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 amık! Gördüm ha. Ay, çəkil, öldürdü. Uş. Oğraşa bax, ya. Necə eləyəcək? Biz de ölməməliyik. Bura qoy birini. Birini de bura gör, qoya bilirsən yanına. Onu ölmək istirdim elə. Aha, fişo, qəşək. Dur, biraz aşağı qoyum. Fişo, əla. Sən qoy özünkünü bura. Barmağınla da nə qəşək göstərir, ora. Özə, doğrudan ora dedi. Əla, kubik lazımdır. Kubik vaxtıdır. Ay, bliya. Göz, amık gözlə, gözlə, eləyəcəm sağ kubik. Mən sənə kubik verəcəm.
Rahat yox, verə bilməyəcəm. A bak, tez bazar açıb örtəcəm. Elə bazar açsan tez bazar qaçıb gəlməyə. Ha? Düyməni bas gəl. Yox, onu sən yox. Gözlə. Amma məndə də portalı aç. Açmalısın. Aç portalı. Amma sən açma elə. Aç portalı, divara qaçacağam mən. Özür dilədim sənə görə. Bla. Amma onlar gec iş eləyirlər. Gəl eləməlisən. Tez bazar eləmə. Düyməni bas gəl də. Qoy keçim. Gəl tez. Ay bla. Tez ol, tez ol. Mən 3 deyən kimi düyməni basıb qayıdırsan restorana. Gözləri qoy görüm çeyin ucu hardadır. Ucu bitənə mi? Amma burada, burada, burada. Mənlikdir, o mənlikdir. 3, 2, 1. Davay getin. Bastın düyməni dəqiq. Ha. Gəlmir axı. Ay bilə, səhv düyməni vurdum. Sən xiyarsan. Yeni vurmadın. F-i vurdum da. Bilə, bəzi oyunlarda F-dir da. Bu... Vsyo! Qaçdıq. Getdik. Qaran Jenny idi bu, sən Jenny. Jenny, gəl. Bilya. Qaç, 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 qaç. Biz kurtoyuq. Biz zoruq. Ay bir, ay vurur, vurur, ay vurur, vurur. Benim inkişafım budur, bax amık. Valla nə oldu başlayan kimi? Digə, digə görmə, tələ vurasın. Valla mən qaldım. Görmə, tələ vurasın. Plazma var, plazma mənim tərəfimdədir. Nə oldu? Aa! Ayda, ayda, ayda! Amma birini bura qoymalısan, ay Lomka. Bura, bura, bura. Bura. Ay Lom, öldürəcək! Ala, ala, qoymur, portaldan keçim. Ay blə, ay blə! Salam! Ey qulaq az! Ala, yox, gözdə orada tema var, onu eləməliyəm. Ay, tema yuxarıdadır, sağ pritsel qoyublar, daha sağ kömək eləyiblər. Ala, birini sen qoydum, ey ora, qoydum, qoydum, qoydum. Biri buradadır. Qulaq az, biri, biri oradadır, bax burada. Bir də baba baba burada. Ay, bura qoy, bura qoy, bax bura qoy, buradan keç. Bura qoy, buradan sen keç. Sən aç, aç portalı. Aç, keç. Elə də bir dəfə. Nə varam? Bir dəfə məni qoy. Dostun da öləm, dostun da öləm, qulaq az. Ha. Bura qoy, bura qoy. Bir dənə məntiq, bir dənə məntiqli robot kimi deyim. Yo, yo, qulaq az. Prosto qoy. Aa. Mənim xətrimə, nə olur mənim xətrimə. Bizimlə bura qoy, keç. Ay yox, birin də burada, ikincin bura. Nə vardın sən? Sən vəbşə səhv şeylədin. Amma sən səhv şeylədin. Deyirəm bura və bura. Yuxarı qoy birini. Hə, bura, qoydum, keçdim. Hə, nə qarıcam? Düşmərim, qabağa tullanmır, öyle bir dağılır. Dalbay olsan sən, deyirəm biri burada olmalıdır, biri de burada olmalıdır, k***la səni. Mən bildim, bura tullayacağım. Okey. Aç görün portalını, birini burada, birini yuxarıda. Nə, öləcəyik biz bunu açarsan. Çatdırmalıyıq. Nə, nə tərləməliyik bir de deyə? Qırmızı buradadır, sarını bura qoy. Gör kimi tutmuşam, brat. Ən birinci bunu eləmək istəyirdim. Brat, gör suya. Tulla suya. Suya tulla. Suya tulla. Ay, məni öldürəcək. Tulla suya. Bəsdir. Hə? Suya, suya. Bizi öldürürdün indi. Where is the money, Lebowski? Ah, getdi. Amma o ölməli idi, suya gəl. Where is the money, Lebowski? Money, Lebowski! Where is the money? Gözdə, gözdə, aa, gözdə. Yenə Lebowskilər durub burada. Ay, şüşəni vuramır, okey. Nə qəşə lazer tapancalardır, şüşə vuramırlar. Gələ, pox yiyirlər. Yuxardakına bax hələ. Dir, pox yiyirlər. Ala, ala, ala! Dişçi. Şu rahat ol. Pox yiyirlər. Sən dalbayobsan. Qısa elədim. Ay səni. Qısa salır hələ. Hə
Hala kısa Ama alır. bize de fena, bize de fena, okey. Mırtlaştı burası. Bildim ki sen orada biraz rahatlaşırsan, bildim ki açsam ölesin. Lebowski Bak ya. O niye yok oldu? Allah demen sen ketmezsen ben yok. Allah ben Hayvan niye gibi özüm çıkar ya. elemeye çalışıyorum? Ben niye böyle Aa egoist yok be. adamım? Gel. Lan çok Hara çeşme egoistim. lazımdı. On dene sen. Hara çeşme lazımdı. On Keç dene. de ket görersin ket. Hadi çeş de. Ket lan ben ketsem bağlanaza vuru. Sen ne Çeştim. vardın ki? Çeştim ben. Ay bla sen Düğmen de ketmedin. Ne sen bastım ele ama bele düğmen ketmedin. bastım. Sen Ama ben düğmen bastım ama kırmızı mı bak. bırakıyor bırak. Kırmızı mı bırak. Git onları götür öldür. Götür abi yok götürem sen. Bırak oy da Aldı. bırak. Kırmızını bırak oy da ne olur. Olmur akı. Koyamıyorum. Şu var burada. Şu var. Amık amık amık. Tupoluk edeme. Özün özüne divar yarat. Aa. Ben yarattığım için özüne divar yarat burası da. Divarlardan başlıyor. Divarın başı hardadı. Sen çorsan burada. Iso, iso, iso. Gözde indi, değme, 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 hiç neleme, hiç neleme. İndiyse bir pille yukarı koy bu portalını ve kaça kaça gel portalıma. Kırmızı koymuşum. Bir pille yukarı koy ve kaça kaça gel. Davay, davay, tez Yok ol. bir pille hemen yukarı niye koyayım ki mavini? Çünkü ki değenmezsin o. Tamam yaxşı koyma pillə. Kaç elə belə. Katamayacağım. Ay gözlü. Gözlü kaçma kaçma. Bura koy, bura koy, bura koy. Kaç şimdi. Okey kaç. Kaç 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 kaç. Ora koyum. Ora koyum ya kıyar. Ora Neyse. koyum. Koy bırak. Ora koyum mu? Kıyar. Yani nasıl nokta olma. Ala bura yol koymak lazımdı gözde. Gözde bu yukarıdaki bağlandı, koy açılsın. Vaktinde elemedin. Ha, so, gel, tez ol. Ala onu Gözde. atmak bu düğmen Ay, üstünde gel durmuş ama. prost. Amık, gel prost, if so. Kaça kaça gel. Ay Allah, gel daha. Ah hıyar. Düğmen üstünde durmalıyım ki dursun. Sen kaça kaça gelsen tez olacak. Aç Gel hadi. düğmeden çıkan kimi örtülür ora. Okey. Dalba yok bunun elinde kalmışım ya. İndi çetsin de her şey düzdü. Kesindi. Kesindi, Allah kes. gel o türeli yıkasıydım da. Kes de indim. Öyle sen indim. Hareketin Murat. İşaret göstermiyorum mu ben? Ben oradan nasıl geçeceğim eğer orada giren kim suya düşürümse. Play, okey. Ha belki kubikten falan var orada ta. Düğmen basıram indi. Aa, sen ama bayaktan düğme basıram gelir be. Aa, Aa! sabun ba. Ne bak? Sır kubik. Götür de o portalda kubik birini. Davay, at. Sen tupoysan. Bale. Mursa Bale. diyende bir pille yukarı koysan yine ben kulağı asmışsan. Zaten ya, yolun yarısını Ah, sattığın Zatoş bir pille harik yukarı var. koy. Aa, şu. Divarı da koy. İndi terpenme esas. Esas terpenme. Dicel. Tez ol, tez ol. Kubik'i patlattılar. Ay adam. Aa, ama bir pil aşağı koymalısın indi. Sen çok şerifsen. Buna göre voleybol oynamıyorum. Suya saldım hazırlansan benden. Kubik sen suya sal. Okey. Buna göre voleybol top oyunları hoşlanmıyorum. Devam. Ama bir pil aşağı koy ki kubik patlatmasınlar. Bir pil aşağı koy. Yo yo yo. Gözde. Gel tez ol tez ol tez ol tez ol. Ama kubikin vakti var imiş. Ha? Vopşim burası var. Kubik'e koyan kimi gel, okey? Kubik'e koy gel. Yaxşı. Tez ol, tez ol, tez ol. Gözde, gözde. Aa! Tez, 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 tez.
Kubik'i yok oldu. Of, of. Gözde amık amık amık. Özü değil, tez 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 özde bir pokimir. Amık sana çubuğuyla ben çalışırım. Davay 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 tez. Test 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 test. Hardasın? Ya Ben korktum. Göz aa burada ölebilir ya. Ay kaç. Ana. Kaç kaç kaç. Uyblo. Cebra çak 5 diye. Allah çak 5'te elinde de öldürür ya bizi. Gel. Oh yiller. Allah yaxşı Vurdum. kurtardık Amık ya. bu nedir? Ay ömrümde böyle stres, eş kabul Amık imtihanında böyle biri var stres mı? yaşamam. Tek biri de var ki sen burada timingden kaçmalısın bu şey sen. Allah derim ki kabul imtihanında bile heyecanlanmamıştım ben. Sarı. Değil çözmek tapmacanı. Prosta ki timingini tapmalısın. Tez bazar onu elemelisin. Vaf prosta götürüftü. Kabul imtihanını soğuk oyuna. Pisiyon. Kabul kaç sıfır? IQ imtihanını. IQ imtihanını. Resmi parkurun dışına çık. Oy bla. Aa, so, disk tap diyeceğim yine. Yok. Yok Allah ya bu koymadım. defa diski sıralı koymayak. Belki diski kırmak olur. Ama yok da indi bu şey oyunda öyle. İnteraktif Yo oyunda yo öyle yo her bilsem şey. neye göre diyorum. Portal 1'i keçende GLaDOS deyirdi ki falan şey elə da. Ama oyunda imkan var idi ki sen onu eləməyəsən. Və onu eləməyəndə başlayırdı sistem çöhməyə. Sistem çöhdükcə GLaDOS'u məğlub eləməyə başlayırdın. Axırda, vabşim keçəndə görərsən də nədir. Kadar çeşit ne orasın? Zafer sen... Aa böyle çeşme olur. Sağ Tamam ol. açız. A keç qayıt. Qayıt. Kavakta ne var? Beşli. Qavaqda getməyə mənası yoxdur. Geç sen o bir tarafa. Buralara falan yol koymak lazımdır. Aa koy tulla prostora. Yukarı tut Biraz prosto. aşağı ha. Yukarı tut. Şu. Gel Ağla. kayıt. Ağla sen Kayıt. Murat. Kayıt da. Hadi koyak. Bura. Ne oldu? Kırıldı. Kırıldı. Ha, gayet tazdan. Bu neydi böyle ha? Böyle bura koymalıyık diyorsun belki de. Uf. Ha, gayet prosto. Götür şarkı tazdan getir. Ya söyle gel. Aha. Burası nerede ya? Hiç yoklar burada. Ben bilsem bile portal 2'ni geri keçemeyi tezden. İçini? Daha doğrusu Yoksa 2'ni biri? keçim. Biri tezden keçim, ikini de keçim. Eğer maraqlı olsa izleyicilere keçerim. Bir de şey var. Birincide kooperatif var. Yok, bilmiyorum. Tak şarek tüllür oradan. Okey. O bizim plazmamız. O amık değme. Ay bля, ben Nağaysan tıpoyum. elə yaxşı elə elə. Ben tıpoyum, ben tıpoyum. Ah, şu. Şarek tullanır oradan. Daymak. Şöyle buradan kesebilirsen. Buradan keçməyin mənası yox da, mənası var ki. Şarik götürmek için be. Öyle tutamayasın şarik almak. Öyle tutamayasın. Gel. Tak Gör düzdür. buraya da bura kesebilirsen. Bence biz bura çeşmeliyiz. Yo yo gözde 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 Bak dur hadi septemin koca koymuşam. beyni fikirleşir gözde. Ama böyle çeşme lazımdı bence. Bize bura işare koymak lazım da bura. Bura koymak lazımdı ki bu plazma oradan Bura keçsin. çeşme için buradan yukarı çeşme lazım. Görürsen böyle yukarı çıkır bu sarı ben koyduğum. Hala Gör çeşme. Aa gözler gözler. İndi gel bir gel. Mavi sütüm hoppan. Aa buraya gel. Mavi sütüm hoppan.
Ay Peabody alınmır da alınmır. Şimdi sen ele, sen eğil bir dene. Burası da kontrol. Ola bilməz ki, burada patiçka var axı. Yoxdur. Burad, sen Counter-Strike'dan səhv salın. Yoxum da, bir başka yolu yoxdur. Nə? Qatxılıqdır nəsəm. Mən də başa düşmədim nə baş verir. Bir də elə görək. Bunu nağdı düz eləmişəm. Bu burada dayanmalıdır. Yox, yox, mənə belə deyil. Bu plazma bunu saxlamaq üçün lazımdır. Onu deyme, onu deyme, o lazım değil. Çattı, çattı. Diğerdim ki çattı, çattı, çattı. Yok ama kral olmurak. What the fuck? Bir elə. Nəyi? Bayaqkını. Vay, axırıncı momenti. Bayaq nə qarırıq bə biz? O topu mühane etərsə ki... Aa! Vətirlədin onu! Bilmirəm. Nə baş ver? Nə baş verdi indi? Ay s***! Nə baş verdi indi? Bilmirəm. Ay dəymə, ay lom. Gör, dəymə, dəymə, dəymə. Gel! Vətirlədik bilmədən, bilmədən oldu ama elədik, gel! Sən öldün, mən də bilmədim. Nə isə elədin, o ucuna dəydi. Daha gözlə, disk tapsan soxma sıra zor. Amık, amık, amık. Bir yerdə. 3, 2, 1. Ay bile qutarmadı, nə bərəkətdədir buralar. Sən öyle istəyir. Portal qoymaq olur. Qoydum birini, hara çıxardırıq. Sonsuzluğa qədər. Sonsuzluğa qədər səni. Olur, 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 olur. Hara qoymuşsan? Xiyar. Çıxış hardadır Bura ki? Bura getməliyik. Aa, tapdım, çıxış buradaymış. İndi mən burada ilişif qalmışam. Bizi saxlayan lazımdır burada. Oyunun adı Portaldır. Bizi orada saxladan mexanizm lazımdır. Aa, saxlanan, aa, onun üstündə plazma var. Vsyo. Asant. Nə var çamıq? Basit oyundur ya. Davay da, basit oyuncusu, davay. Qoy bura birini, əsas. Bura qoyun. Ay, yox, mən qoyum, okey. Mən qoyum. Ha, bunu başa düşdük. Tullanmalıyıq 100%. Aha, bildim. Ha, davay. Birimiz buradan tullanmalıyıq, birimiz oradan. Birbirimizə oradan. Birbirimizə toxunma dəyməliyik. Sən öl. Havada Be bro. Ay da şey, Rick and Morty nədir? Mordecai Rigby regular show-un yanında. Havadakı bro ofisi. Amık, amık. Elə olsa onda göydə o künü basıb eləyək çak beşliyi. Alınmayacaq, yox. Çalışaq göydə. Alınmayacaq da deyirəm, olmuyor. Sadəcə künü sıxıb aşağı eləmək lazımdır. Alınmayacaq da, havada eləmək alınmayacaq. Okey. Alınsa eləyərik də, ya, cəhd eləyərik. Şey... Cəhd eləyərik. Gözlə, indi əsas bir şey var. İki dənə portalı necə qoymaq lazımdır? Aa, onu da tez bazar eləmək lazımdır onu. Mənim üçün çətin olacaq, sənin üçün asan da olacaq. Baya üçün nədir? Burad, sən bilsən nağarəsən? Yo, mənim üçün çətin olacaq, sənin üçün asan, foto fisio. Qay, sən hazırdır portalım. Ay, onu da bildim nə qarmalıyıq. Sən... Ay, yox, hər şey düzdür, hər şey düzdür. Sən prosto oradaca dur, okey? Davay. Ay, bu... Ha? Qıcaqlamağı öyrəndik, Burad. Burad, hanı qıcaqlamaq? Gəl, səni qıcaqlayım. Gəl, qıcaqlaşaq, ya Allah! Mən gördüm bu adamı məntiqi işləyirik. Bir də insan qucaqla görürüm sən. Amma öpürəm. Mən sırazı bildim. Sən niyə? Sən deyirsən ki, sən birinci deyirəm. Mən doğrudan bəlkə kimsə birinci eləməlidir. Sonra davay, dedim, baxın, mən... Qucaqla. Qucaqla görürüm nə səndə animasiyanlardır.
Eyni animasiyadır. Sən mənə birinci Ha. gəlirsən. Ay Allah. Gel yetti ya. Amma düz həyatda kimi birinci mən uzaqlaşmağa cümürəm. Gel gel dayan diski salmırıq. Gözlə Disk gözlə. salmıram. Sal sən. Burada diskanı ümumiyyətlə. Burada. Böyle ama temaydı bu. Çok lezzetli. Все, лучшая игра на свете. Готи ama готи. 100% готи. Kırdın diski hıyar. Ha daha temada o da. Ha biri de var. Kır onda. Gör orada yaranır ben bunu granda. Fikir ver. Kır. Ama Ha. kimdisi ağıllıdır rezervini kapirovan Elif. Salmıram bilet, salmıram. İsyan. Gözde ne diyor? Remember she is watching. Ya Ay bile to do human verification system. gel emek görür ne pox yiyir. Ama bu axı story mod değil, bu kooperatif moddur. Bence bizde burada seçim yok diyor. Aa, maraqlı sualdır. Yaxşı, narax. Gəl sal. Ta sensin de salak diski. Vıdı security code. Security code nerede Murat? Bak gör. Beş otuz üç kırk bir on sekiz. Her şey patlattık. Beş otuz üç kırk bir on sekiz bir ele kaydıra. Beş otuz üç kırk bir on sekiz. Ne için? Ne için? Ne bileyim belki ne için sınırsı lazım oldu ne bilirsin. Kim bilir? Beş otuz üç Bilsem kırk dört. ya. Bilsem ya. Çünkü GLaDOS istemirdi onu işte. İşte. O kodu dediğim moment başladı. Du elemeye. Bu ya. Çok tardık. Bu noktaya kadar geleceğini hiç beklemiyordum. Dürüst olmak. Allah gör ne açıldı. Ooo tazası.